Realdasız prezident yanında vətəndaşlara xidmət və sosial innovasiya üzrə Dövlət Agentliyinin tabeliyində olan elektron hökumətin inkişafı mərkəzi geniş hesabatını təqdim edir. Hazırda mərkəzin direktoru Fariz Cəfərov çıxış edir. Rəqəmsal hökumət sahəsində görülən işlər 2018-ci ildən bu yana elektron hökumətin inkişafı mərkəzinin yaranından bu yana nə işlər görmüşük, nələr etmişik, nailiyyətlərimiz nədir, perspektivdə nələr durur. Bunların müzakirəsi üçün bugün toplaşmışıq. Ümumiyyətlə, biz elektron hökumətdən rəqəmsal hökumətə keçidi bir neçə mərhələyə bölmüşük, xüsus olaraq 4 mərhələyə. Burada bəzi ifadələr İngiliz və Azərbaycan dilini ifadə edir. G1, G2, G3 və G4 dediyimiz həm Government 1, hökumət 1, hökumət 2, hökumət 3, hökumət 4 konseptidir. Eyni zamanda Generation 1, yəni nəsil 1, nəsil 2, nəsil 3 dövlət xidmətlərini dövrlərə bölmüşük. Bu konsept özümüzə aiddir, yəni özümüz formalaşdırmışıq ki, Azərbaycanda bu dövrləri necə bölə bilərik. 2003-2013-cü il ilkin elektron xidmətlərin yarandığı dövrdür. Bu dövrdə xüsusilə hər hansı bir məlumatın elektron formata çevrilməsi, skan versiya və s. müxtəlif dövrləri əhatə edir. Bu dövrdə yeni-yeni elektron xidmətlər yaranmağa başladı. 2013-cü ildə həm Azərbaycanda elektron hökumət portalı deməli istifadəyə verildi. Eyni zamanda asan xidmət mərkəzi yaradılmağa başladı və vahid xidmət konsepti bu dövrdən sonra artıq başlayıb göstərilməyə. Birinci dövrdə dövlət qurumları pərakəndə olaraq xidmətləri göstərirdisə, ikinci dövrdə artıq bir nöqtədən vətəndaşlara lazım olan xidmətləri asan xidmət konsepti ilə vətəndaşlara göstərməyə başladı. Təbii ki, ölkəmizdə fərqli dövrlərdə vergilərin bir pəncərə prinsipi ilə 2007-ci ildən xidmətlər olub, amma vahid dövlət qurumlarının çoxunun bir nöqtədə olub xidmət göstərən konsepti 2013-dən yaradılıb. 2013-19-cu illəri biz proaktiv xidmətlərə keçid dövrü kimi görürük. Reaktiv xidmətlər dövrüydü. Bu dövrdə ilkin xidmətlər yaranmağa başladı artıq. 19-22-ci illər rəqəmsal xidmətlərə keçid dövrüdür. Bu dövrdə proaktiv xidmətlərin təşkil, həm MyGov konseptinin yaradılması, həm e-sosial portalın yaradılması, eyni zamanda fərqli dövlət qurumları tərəfindən yeni portallar, yeni konsepsiyalar bu dövrdə istifadə verildi. E-satnama portalı, e-agro portalı və s. bunu misal göstərmək olar. 22-25-ci illər isə bizim qarşımızda hədəf durub daha çox data əsaslı, informasiya əsaslı, süni intellekt əsaslı, fasiləsiz, non-stop dediyimiz virtual aləmdə 7-24, həftənin 7 günü 24 saat aktiv olan insanların dünyanın istənilən yerindən xidmətlərə əl çatan olan bir portallardan söhbət gedir. Burada isə blockchain konsepsiyasının, süni intellekt konsepsiyalarının, artırılmış reallıq, virtual reallıq, MetaGov, Metaverse və s. texnologiyalardan istifadə eləməklə dövlət xidmətlərini vətəndaşlara çatdırmaqdan söhbət gedir. 2018-də nələr var idi, bugünə qədər nə işlər görülüb? Ümumiyyətlə, rəqəmsal hökumət quruculuğunu dövlət-dövlət, dövlət-vətəndaş və dövlət-biznes olaraq əsasən 3 yerə bölmək olar. Biz restorana gedəndə mətbəxtdə nəyin baş verdiyini heç vaxt görmürük. Əsasən bizi maraqlandıran yeməyi yeməkdir. Ofisiant bizə yeməyi gətirir, təqdim edir. Mətbəxtdə isə kifayət qədər iş var. Yeməyin hazırlanması, prosedur, onun yazılması. Mətbəxtdə nələr baş verir, bəzi şeyləri orada göstərmək istəyirəm sizə. EGOV işçi qrup yarandı 2018-ci ildə. Əsas hədəflərimizdən biri o idi ki, dövlətdə bu sahədə bir koordinasiya olsun, dövlət qurumları bir yerdə toplaşa bilsin, müzakirələr apara bilsin, fikirlərini çatdıra bilsin. Ona görə təqribən 70 dövlət qurumunu təmsil edən EGOV işçi qrup yarandı. Sabahları həmin işçi qrupunda burada növbəti toplantısı olacaq. İlkin mənbələr reyestri, IMEIR dediyimiz sistemdir. Ölkədə insan doğulandan ta ölümünə qədər, hər hansı bir əşya ta istehsalından ən son istifadə dövrünə qədər yaranan məlumatların bir reyestri lazım idi. Belə bir boşluq var idi ki, ümumiyyətlə insan dünyaya gələndə hansı datalar formalaşır, məktəbə gedəndə hansı datalar formalaşır, işə gedəndə hansı məlumatlar formalaşır və yaxud da hərbiyə gedəndə, səhiyyədə və s. Doğulduğu zaman Səhiyyə Nazirliyində məlumatlar formalaşır. Boyu, cinsi, yaşı, onu dünyaya gətirən həkim, anası, anasının yaşı, cinsi və s. Onlar hamısı mənbələr və bu mənbənin sahibi kim olmalıdır, hansı qurum olmalıdır? Səhiyyə Nazirliyi mi olmalıdır, yoxsa Əmək Nazirliyi mi olmalıdır, yoxsa Ədliyyə Nazirliyi mi olmalıdır? Bu ona görə lazım idi ki, biz gələcəkdə elə bir sistem quraq ki, dövlət qurumunun birinin lazım olan məlumatı mənbədən götürə bilsin. Niyə? Çünki insan həyatında müxtəlif həyat hadisələri dəyişdiyi zaman, sabahları evləndi, boşandı, yeni övladı dünyaya gəldi və yaxud da dünyasını dəyişdiyi zaman insan onun haqqında lazım olan məlumatlar aidiyyəti dövlət qurumlarına avtomatik olaraq geçsin. Yəni bir şəxs
evləndisə sənət götürüb qapı-qapı gedib gəzməsin. Bu günləri bu reallıqda var problemlər. Osman müəllim xüsusilə həmişə qeyd edir, araçlarla bağlı olan problemlər. Bunun üzərində də çalışırıq. Keçid dövrləri var. Çünki bəzi dəyişiklikləri dərhal etmək mümkün deyil. Qanunvericilik tərəfi var, proseslər var və s. Amma bu istiqamətdə işlər görülüb. İndi bununla bağlı məlumat verəcəm. Sizə təqribən 1550 adda data katalog yaradılıb. Finləşmə. Məlumat bazaları var idi, amma insan haqqında məlumat tapmaq istəyəndə fərdi identifikasiya məlumatına bağlı olmadığına görə həmin şəxs haqqında bazalardan məlumatı tapıb gətirmək mümkün deyildi. Ona görə finləşmə də fərdi identifikasiya nömrəsinə bağlı. Hər bir Azərbaycan vətəndaşının fini var. Şəxsiyyət vəsiqəsində 7 rəqəmli, xarici vətəndaşlar isə 5 rəqəmli bu ifadədir. İnformasiya sistemlərinin çirkli məlumatların təmizlənməsi. Bəzi insanların hələ də var bu problem, üzərində yenə də işləyirik, amma böyük bir yol qət eləmişik. Övladının hansısa birinin adı çıxmır, adına olan çıxarış çıxmır və yaxud da işlədiyi yerin məlumatı çıxmır və s. Bu tipli hallar var və bilirsiniz ki, biz SSR dövründə yaşamışıq, uzun dönəm məlumatlar kirli əlifbasında olub, hələ bəzi məlumatlar var ki, ərəb əlifbasında və s. olanlar var. Qaçqınlıq dövrü olubdu, Qərbi Azərbaycandan gələnlərin məlumatları demək olar ki, məhv olubdu, yoxdur. Qarabağ müharibəsi dövründə, birinci Qarabağ müharibəsi dövründə arxivlərin əksəriyyəti ləğv olubdu, məlumatlar yoxdur və kifayət qədər böyük bir problemlər yaşanıb. Torpaq islahatları gedib, 91-ci ildə müstəqil yəldə olandan sonra məlumatların bazaları və s. Yəni, bu istiqamətdə də xeyli işlər görmüşük. 3-4 qurumla xüsusi olaraq çalışmışıq, ən strateji olan qurumlar. Biri Ədliyyə Nazirliyinin əhalinin reyestridir, digəri çıxarış bazasıdır. Digər əmək nazirliyi ilə bağlı olan bazılarda burada böyük işlər görülüb. İnformasiya sistemlərindəki məlumatların tamlığının təmin edilməsi, bunu qeyd elədim. Xidmətlərin qiymətləndirilməsi artıq 2015-ci ildən bu yana asan indeks çərçivəsində dövlət xidmətləri qiymətləndirilir. Necə ki, otellərə 5 ulduz verirlər, restoranlara Michelin standartı verirlər. Eyni konsepti biz dövlət qurumlarına tətbiq eləmişik. 143 parametr 7 ana istiqamət üzrə dövlət xidmətləri hər il qiymətləndirilir və hər il keyfiyyət amilləri dəyişdirilir. Misal üçün, call center çağrı mərkəzi varmı, varsa neçə saat işləyir, sosial şəbəkədə vətəndaşların suallarına cavab verilirmi, vaxtında verilirmi, əgər xidmət mərkəzi varsa üniforması varmı, doğru yerdə oturubmu, xidmətlə bağlı qiymətlər göstərir. Bu tipli bütün suallar həmin o qiymətləndirmə indeksində yer alır və hər il biz bu nəticələri açıqlayırıq. Və qurumlar ilk başlayanda yerli icra hakimiyyətlərinin bir ulduzuydusa, indi ulduzların sayı qalxıbdır. Mərkəz icra hakimiyyəti orqanlarından 3 ulduzuydusa, indi ulduzların sayı 4-ə qalxıbdır. Və hər il bu keyfiyyət amilləri dəyişdikcə dövlət qurumlarında da xidmətin keyfiyyəti inkişaf eləməyə başlayır. Qurumların rəqəmsallaşması üçün vahid standartların hazırlanıb tətbiq edilməsi bu istiqamətdə ciddi problemlər var idi. Bununla bağlı xeyli işlər görülüb. Dövlət xidmətlərinin reyestri yaradılıb. dxr.az portalına daxil olub, bütün dövlət xidmətlərindən bağlı məlumat almaq mümkündür. Qurumlar arası vahid məlumat mübadilə sistemi. Əvvəl X-Road idi, Estoniyanın modelini tətbiq edirdik. İndi isə yeni bir Asan Bridge modeli, milli məlumat mübadilə sistemi yaratmışıq ki, ondan da bağlı məlumat verəcəm. Artıq dövlət qurumları öz aralarında məlumatı vətəndaşdan istəmədən bir-birlərinə paylaşılır. Kifayət qədər böyük bir transaksiya var hal-hazırda. Aprel ayında istifadəyə vermişik keçən ilin. Və bugünə artıq 100 milyonu keçən transaksiya var orada. Xidmətlərin yenidən dizayn edilməsi. Xidmətlərin yenidən dizayn edilməsi nədir? Vətəndaş xidməti alarkən hansı proseslərdən keçməlidir? İndi bilirsiniz, bir çox hallarda sənədlər tələb olunur, araçlar tələb olunur. Bununla bağlı Design Thinking Office yaratmışıq. Necə etməli ki, vətəndaşın gözündən empatiya qurmaqla xidmətlərə yanaşmalı və necə eləməli ki, sənəd almadan data əsasında xidmətləri göstərməli. 3 addımda. Mən bu otağa girmək üçün qapını açdım, girdim. Yəni, o qədər rahat olmalıdır. Dövlət xidmətlərində də vətəndaş klik elədi, heç bir məlumat vermədi, məlumatları gəldi, xidməti ödənişini etdi, əgər ödənişsizsə, ödənişsizsə klik elədi, xidməti aldı. Bu səviyyəyə qədər sadələşmə üzrə bir metodologiya hazırlamışıq, dövlət qurumlarından bunu işləyirik. Və ən sonda da müasir tələblərə cavab verən yeni xidmət portalının yaradılması. Həm MyGov, həm də haqqında danışacağımız super portal, vahid bir portaldan söhbət gedir. Ümumiyyətlə, rəqəmsal xidmətin bir neçə komponenti var. Birinci komponent xidmətlərin təşkilidir. Dövlət qurumlarında bir çox hallarda ən böyük səhv ondan ibarət olur ki, xidmətin özünü düzgün proseslərini qurmadan dərhal rəqəmsallaşmaya gedilir. Bu isə vətəndaş üçün lazım olan nədir? Mən xidməti alım. Sən bunu virtual edirsən, etmirsən, mən ora girməliyəm, çətindirsə və s. vətəndaş dərhal şikayət etməyə başlayır. Ona görə xidmətlərin təşkili və sadə təşkili olduqca vacibdir. Xidmət portalları, həmin xidmətlərin vətəndaşlara əl çatanlığı üçün portal
Rəqəmsal identifikasiya alətləri olmalıdır ki, dövlət vətəndaşı tanısın və ona xidmət göstərə bilsin. Customize dediyimiz ingilis dilində ölçülüb biçilmiş həmin şəxsə uyğun. Bunun üçün elektron imza, mobil imza, üz tanıma əsaslı imza, indi rəqəmsal inkişaf və nəqliyyat naziri tərəfindən yaradılan SİMA mobil tətbiqə bağlı digər bir yeni bir nəsil elektron imza tipli imzalar olmalıdır ki, və yaxud identifikasiya alət, digər adətlər olmalı ki, insanlar tanır. Depozitar həllər, bir dövlət qurumunun yaratdığı sistemi o birisi yenidən yaratmaz. Misal üçün, elektron sənəd dövlət sistemi. Əgər bir qurumda varsa, o birisində də eynidir, də replikasiyadır. Dövlət büdcəsi əlavə xərclənməməlidir buna. Yəni, biri o birisində təkrar olur. ERP sistemlər, insan resursları idarə edilmə sistemi, maliyyə sistemi və s. Bu istiqamətdə depozitar, açıq məlumatlar sistemi dövlətdə olan qanunvericiliklə standartlar çərçivəsində formalaşmış məlumatları biz necə etməliyik ki, həmin məlumatlar startaplar üçün, özəl sektor üçün, dövlət qurumlarının digərləri üçün, araşdırmaçılar üçün, alimlər üçün, professorlar üçün açıq olsun. Qiymətləndirmə qaydaları, xidmətlərin, məlumatların ötürülməsi bir şlüz olmalıdır və beynəlxalq reytinqlər. Biz etdiyimiz hər bir şeydə eyni zamanda Azərbaycan beynəlxalq nüfuzunun artırılmasını əsas götürür. Eyni zamanda BMT-nin elektron xidmətlərin qiymətləndirilməsi indeksi var. Həmin indeksdə bu illəri inşallah 2022-də böyük nəticələr əldə eləməyi gözləyirik. Çünki bizim gördüyümüz işlərin böyük əksəriyyəti həmin qiymətləndirmə dövrünə düşmədiyinə görə 20-ci ilin açıqlamasında yer almayıbdır. 22-ci ilin iyun ayında bu açıqlama olacaq. İnşallah o vaxtda da bir görüşüb sizlə müzakirə apararıq bunu. Azərbaycan hansı yerlərdədir? Həmin BMT-nin qiymətləndirmə hesabatında biz 70-ci yerdəyik, amma ən yüksək kateqoriya keçid dövründəyik və çox fəxr edici haldır ki, həmin hesabatda 193-dən çox ölkə var. Azərbaycanın 3 dənə layihəsi bütün dünya ölkələrinə nümunə olaraq orada həmin hesabatda yer alıb. MyGov, Asan Login və Ideabanki 3 haqqında məlumat verilib və biz bu reytingi özümüzə bir yol xəritəsi seçmişik. Yəni o reyting o qədər mükəmməldir ki, o qədər benchmarkdır, yəni başqa ölkələrin ən yaxşılarının etdikləridir. Biz onu özümüzə bir yol xəritəsi götürmüşük, orada olunanları izləyirik və inanırıq ki, bu bizə yaxşı uğurlar gətirəcək. 18-ci ildən bu yana olan layihələrimiz bölmüşük. Vətəndaşlar üçün, biznes üçün və dövlət üçün layihələr. MyGov, Asan Visa, Asan Ödəniş, Ideabanki, Dövlət Xidmətləri Reyestri, Digital Govaz portalı və digər vətəndaşlar üçün layihələr var. Asan Finans, biznes və vətəndaş üçün banklara məlumat, elektron satın alma sistemi, Asan Login, elektron hərraş sistemi yaxın vaxt onu istifadəyə verəcəyik. Vahid deməli tikintiləri icazə alma sistemi və s. Dövlət üçün elektron kənd təsərrüfatı, depozitar HR sistem qurmuşuq, satın alma eyni zamanda dövlət qurumları üçün aiddir. Asan login, COVID dövründə check-up, Asan bridge, Asan müşahidə sistemi, Asan indeks sistemi və s. tipli sistemlər var. Mən qeyd edeyim ki, təqdimatı yekunda bir QR kod vasitəsilə eyni zamanda sizə təqdim eləyəcək və bu təqdimatı eyni zamanda öz portallarımızda yerləşdirəcək. Bütün ictimaiyyət bununla bağlı məlumatlı olsun, görülən işlərlə bağlı. Bayaq dediyim kimi, insan dünyaya gələndən ta həyatın sonuna qədər müxtəlif həyat hadisələri olur və həyat hadisələri zamanı müxtəlif məlumatlar formalaşır. Misal üçün, COVID həyatımıza yeni gəldik və COVID-in özündə də yeni datalar formalaşır. Bunun sahibi kim olmalıdır? Səhiyyə Nazirliyi, İcbari Tibbi Sığorta Agentliyi və bu məlumatlar necə strukturlaşmalıdır, necə finləşməlidir? Vaksinlər, vaksin hansı məlumatdır? Vaksin adı var, soyadı var, istehsal tarixi var, saxlama müddəti var. Bu tipli datalar hamısı o dərəcədə gözəl strukturlu formada olmalıdır ki, daha sonra təhlillərdə və xidmətlərdə biz bunu rahat istifadə edə bilək. MyGov-a gətirək ki, həmin vətəndaşın fininə bağlı olub onun deməli vaksin kodları görsənə bilsin. Və 1500 adda ilkin mənbələr reyestri yaradı. Mükəmməl bir iş görmüşük burada. 1500-dən çox dövlət qurumu, təşkilat və s. hamısına bu da kataloqu yaratmaq üçün məktublar gedib, onların ehtiyacları çıxarılıb, qanunvericilik təhlil olunub, qanunvericilikdə hansı qurum, misal, miqrasiya xidməti xidmət göstərərkən əcnəbilərə iş icazəsi, hansı datalara ehtiyacı var, onların kataloqu, eləsi olub təkrar olub, eləsi olub özü yaratmağa cəhd edib, demişik ki, özün yaratmamalı, sən bu datanı götürməlisən Ədliyyə Nazirinin, sən bu datanı götürməlisən Daxil İşlər Nazirinin, bu formada məlumatların kirliliyinin və təmizliyinin aradan qaldırılması, təmizlik istiqamətində işlər görülübdür. Və Asan Bridge modelini yaratdıq, milli məlumat sistemidir. 2021-ci ildə aprel ayında istifadəyə verdik. Artıq qısa dövr keçməyinə baxmayaraq 40 dövlət qurumuna artıq inteqrasiya eləmişik. Qurumların sayı artdıqca arayışlar və sairlərin demək olar ki, tələb olunma ehtiyacları da aradan qalxacaq. Bir də qanunverici tərəfini həll etdikdən sonra bu tamamilə
unikal bir sistem olacaq. Misal verim sizə. Hansısa bir quruma telefon nömrəsi vermişsinizsə, o qurumun bazasında varsa, artıq digər dövlət qurumu sizdən telefon nömrəsi istəməyəcək. Ona lazım olan o məlumatı o ondan götürə biləcək. Və yaxud da sizdən kimsə çıxarışınızı istəməyəcək. Dövlət əmlak xidmətindən o çıxarışla bağlı məlumatı fininiz əsasına götürə biləcək. 16 qurumla inteqrasiya gedir, 56 qurum eləyir. Aprel ayında 1 il olacaq bu xidmətin istifadəyə başlaması. Orta hesabla iş günlərini götürsək 200 gün, 4 günə bir qurumu inteqrasiya olunur. Yəni kifayət qədər böyük bir sürətdə çalışırıq ki, daha sürətli həyatı keçirdək. 104 milyon transaksiya olubdur. Bu 104 milyonun 42,5 milyonu yalnız 2022-ci ilin payına düşür və rəqəmlər kəskin şəkildə artır. Yəni aprel ayından götürəndə 8 ay olub hardasa 70 milyona yaxın. Təqribən 70 milyondan biraz az, 60 milyon təqribən. 42 milyon isə yalnız 2022-ci ildə olub. Qoşulmuş informasiya sisteminin sayı 71 informasiya sistemi qoşulub və ötürülmüş servis 301 adda web servis ötürülüb. O deməkdir ki, 301 adda dövlət qurumlarına fərqli servislər gedir. Ad servisi, vaksin servisi və s. və ilax. Vətəndaşların məmnunluğu və çatanlığı təmin etmək üçün rəqəmsal həlləri qruplaşdırsaq, Asan Login, EGOV, MyGOV, IAGRO, Visa, Asan Ödəniş, Asan Müraciət layihələri misal göstərmək olar. Asan Login yaranana qədər vətəndaşların problemi nə idi və biz bunu niyə yaratdıq? Müxtəlif portallar var idi və hər portal üçün vətəndaşlar fərqli şifrə və istifadəçi adı yadda saxlamalı idi. Çətindir kifayət qədər, düzdürmü? Rahatlıq lazım idi. Bunu necə eləmək? Xidmət portalları arasında keçid imkanı yox idi. E-sosiala girirdi, amma IAGRO-da da yeni işi var idi, onu bağlamalı idi, ora girməli idi. Məsafədən mötəbər identifikasiya sistemi yox idi. Ancaq elektron imza və asan imza var idi, mobil imzalar olaraq. Digər vətəndaşı identifikasiya edən alət yox idi. Nömrəsinə, üzünün tanınmasından və s. ilə bağlı. Pərakəndə şəkildə bənzər resursları yaradılmağa sərf edilən xərç. Hər bir dövlət qurumu identifikasiya və yaxud da qeydiyyat sistemi ayrıca yaradırdı və buna da ki, təqribən 2-3 ay vaxt sərf edirdi və təqribən 50-100 min arası da vəsait sərf edirdi. Biz bu vahid sistemi yaratmaqla bir giriş sistemi elədik və bu günləri vətəndaşlar 20-dən çox portala bir dənə şifrə və istifadəçi adına rahat girə bilir və yaxud elektron imzası ilə hamısının qarşısında asan login var. Yəqin Gmail-dən istifadə eləmişsiniz, bəzi portallara girəndə deyir ki, Google hesabınızdan girin və yaxud Facebook. Bu dövlət qurumu üçündür. Dünyada bir ilkdir, araşdıra bilərsiniz. Heç bir dünya ölkəsində single sign-on çox az ölkələrdə var. Singapurda var, Estoniyada var. Məsələn, böyük bir tane də yoxdur, Almanya'da yoxdur, Avstriyada yoxdur, Cənubi Koreyada var. Çox az ölkələrdə, amma üst tanıma əsaslı ilk dəfə Azərbaycanda biz elədik ki, üst tanıma əsasında belə bir qeydiyyat sistemi yaradaq. 72% müraciətlərin ortalama üst tanıma sistemi bu günləri vətəndaş girir, videonun qarşısında durur, onun üzünü tanıyır, şəxsiyyət vəsiqəsinin üzünə tutur, şəxsiyyət vəsiqəsində şəkil, üzündəki 21 dənə kadr videodan götürür, suallara cavabı baxır və AMAS bazasında, şəxsiyyət bazasındakı şəkillə üzləşdirir, oxşarlığı tapır və ondan sonra biz ona giriş imkanı tanıyırıq. 72% bu günləri bizim süni intellekt həllimiz o insanın üzünü tanımaqda, yəni 72% oxşarlıq payını tapa bilir. Və bugün qeydiyyatdan keçən 2,4 milyon asan logində qeydiyyatdan keçən insan var. Və biz əgər 18-45 yaş arası insanları götürsək, təqribən demək olar ki, 53% ölkə əhalisinin o kateqoriyada olan, yəni rəqəmsaldan istifadə edə biləcək, aktiv istifadə edə biləcək insanlar kateqoriyasını götürsək, 53% insanı əhatə eləmişik. Bu dünya ölkələri ilə də müqayisədə götürəndə kifayət qədər böyük rəqəmdir. Çünki ölkəmizdə də sosial şəbəkələrdən istifadə edənlərin sayı 2,5-3 milyon arasıdır. Bu demək ki, rəqəmsaldan istifadə edənlərin də sayı buna bərabərdir. 31-40 yaş arası istifadəçilərdir, orta istifadəçilərimiz hal-hazırda asan logindən. 34% qadınlardır, 66% isə kişilərdir. Qeyd edim ki, çox yaxşı bir statistika var ki, qadınların payı artır. 2021-lə 22-ci ilə müqayisədə, hətta 20-lə 20 müqayisədə qadınları pay artıb. Bu payın artmasında nə iş görmüşük, onunla da bağlı deyəcəm sizə. Bəzi sosial məsələləri tapmışıq. Misal üçün, asan logində telefon nömrəsinə qeydiyyat var idi, telefon nömrəsi və fin. Baxdıq, gördük ki, qadınlar qeydiyyatdan keçməyə də çox azdır. Səbəbini araşdırdıq, sosial araşdırmalar elədik. Gördük ki, adətən evdə telefon nömrəsini kim alıb demiş ki, ata. Ata gedib həyat yoldaşına da, oğluna da, qızına da nömrə alıb. Nömrə onun adını olub. Nömrənin adını olduğuna görə o ailə üzvləri 18 yaşına çatıb uşaqlar və həyat yoldaşı qeydiyyatdan keçə bilmir. Ona görə üst tanıma sistemini yaratdıq ki, öz adının nömrəsi yoxdursa heç olmasa üst tanıma ilə qeydiyyatdan keçsin. O isə artırdı. Başqa bir tendensiya nəyə gördük?
customaz, gömrük sisteminin inteqrasiyası da asan loginlə var. Ən çox alış-veriş eləyən qadınlardır. Və bu alış-veriş eləmək həvəsi, istəyi qadınların asan loginlə qeydiyyatdan keçmə payını da kifayət qədər artırıbdır. Yəni, və COVID dövründə xüsusilə, bilirsiniz ki, COVID bütün dünyada olduğu kimi Azərbaycanda da rəqəmsallaşma böyük bir təkan verib. Asan loginlə təqribən 700 minə yaxın istifadəçi var idisə, COVID dövründə bu rəqəm 1 milyondan qalxdı. Bu gün isə 2,5 milyona yaxın bir rəqəmi biz izləyirik. Bu rəqəm hər gün artır. 34,8 milyon istifadə olunubdu. Deməli, asan login istifadə vermişik 2020-ci ildə. 20-ci ilin fevral ayında istifadə vermişik. Təqribən 2 illik bir müddətdə 34,8 milyon istifadə həcmi var. 81 informasiya sistemi inteqrasiya olunubdu asan loginə. Ən çox giriş edilən sistemlər nədir asan loginlər? 2019-da əgər iAgro idisə, MyGov, e-satmalım, e-sosial isə, 2020-də icazələr sistemidir COVID-ə görə. İnsan, hər bir insan girib icazəsinin olduğunu görmək istəyirdi. MyGov, e-sosial, iAgro məşğulluq sistemi. 2021-də isə Dövlət Gömrük Komitəsinin sisteminə giriş var ən çox. 4,3 milyon iAgro-dur, MyGov-dur, e-sosialdır və icbari tibbi sığorta sistemini. Və bu rəqəmlər 2020-də dəyişəcək. 22-də daha da dəyişəcək, çünki yeni sistemləri inteqrasiya veririk. Maraqlı olar sizin üçün belə bir statistika çıxartdıq ki, ümumiyyətlə, asan logində ən çox giriş edən peşələr üzrə kimlərdir? Birinci yerdə müəllimlər, 887.603 deməli, top 10-da olanları göstəririk. Sürücülər, müasiblər, xadimələr, direktor, müəssisənin direktoru və s. adınla kateqoriyasında olan şəxslər, sosial işçilər, mağaza satıcıları kateqoriyasından əmək bildiriş sistemində qeydiyyatdan keçmiş, mühafizəçi, mütəxəssis və ofisiant. Bunu nəyə görə aparırıq? Bu bizim üçün bir göstəricidir ki, hansı qruplarından daha sıx işləməliyik, necə işləməliyik. İndi bizim regionlarda vətəndaşların rəqəmsal savadlılığının artırılmasına birinci prioritet qoymuşuq müəllimlərlə işləmək. Əgər hər regionda bir müəllim dövlət xidmətləri haqqında, rəqəmsal xidmətləri haqqında məlumatsa, deməli, həmin kənddə hamı məlumatda olacaq. İndi bir növ fokusumuzu o istiqamətdə götürür, bu rəqəmlər bizə onu verir ki, deməli, müəllimlər kifayət qədər aktiv istifadə edən kateqoriyadır. Video qeydiyyat üzrə bugünə qədər 97,5 min müraciət olubdur. Maksimum yaş 96 yaşlı bir şəxs olubdur. Real şəxsdir, bunun videosu da var bizdə. Bir babadır, etibarnamə xidməti ilə istifadə edir. Nəvələr də yanında ona kömək edir ki, o xidmətdən deməli, yararlansın. Hava prognozunu